Viyanada Azərbaycan Mədəniyyət Mərkəzində dahi Azərbaycan şairi və filosofu İmadəddin Nəsimiyə həsr olunmuş məruzə axşamı keçirilib. İmadəddin Nəsimi və onun dövrü adlanan tədbirdə İmadəddin Nəsiminin Azərbaycan ədəbiyyatı üçün əhəmiyyətindən danışılıb. Tanınmış almanyalı alim Nəsimi Şunas, Mikhail Reinhard Hesse Nəsimi yaradıcılığının araşdırılmasında və tərcüməsində müasir problemlərə toxunub. Alim bildirib ki, Nəsimi şeiriyyatının bədii keyfiyyəti və fəlsəfi görüşlərinin dərinliyi onu öz müasirlərindən ciddi şəkildə fərqləndirir. Eyni zamanda yaradıcılığında Azərbaycan dilinə geniş yer verən Nəsimi ana dilini layiq olduğu yüksək ədəbi səviyyəyə qaldırıb, Azərbaycan ədəbiyyatı tarixində bədii fəlsəfi şeirin əsasını qoyub. Diqqətə çatdırılıb ki, Nəsimi duhası onun yaradıcılığındakı keyfiyyət və fəlsəfi görüşlər 21-ci əsrdə də öz aktuallığını qoruyur.